Naxçıvan Muxtar Respublikasının sabiq prokuroru ehtiyatda olan ədliyyə generalı vəfat edib. Yeniyavaz.com AP-ya istinadla xəbər verir ki, Hüseyn Muxtaroğlu, Hüseynov uzun müddət davam edən xəstəlikdən sonra ötən gün rəhmətə gedib. Hüseynov bugün dəfn ediləcək. Qeyd edək ki, Hüseynov uzun müddət prokurorluq orqanlarında çalışıb. O, 1991-ci ildə Naxçıvanın prokuroru olub. Hüseynov eyni zamanda Yasamal, Səbay rayonlarında prokuror kimi fəaliyyət göstərib. Respublikanın baş prokurorluğunda bir sıra vəzifələrdə çalışıb. 2002-ci ildən ehtiyata buraxılıb. Qondarma Luqansk Xalq Respublikasında ümumi səfərbərlik elan olunub. Yeniyavaz.com xəbər verir ki, bu barədə IX rəhbəri Leonid Pasiçnik müvafiq fərman imzalayıb. Xatırladaq ki, bugün Donetsk Xalq Respublikasında da ümumi səfərbərlik elan olunub. Qeyd edək ki, IX Ukraynanın Rusiya ilə sərhəddində yerləşir. Daha əvvəl Rusiya Prezidenti Vladimir Putinin sərəncamı ilə ehtiyatda olan Federasiya Vətəndaşları Silahlı Qüvvələrində, Dövlət Təhlükəsizliyi Orqanlarında və Federal Təhlükəsizliyi Xidməti Orqanlarında hərbi təlim keçməyə çağırılıb.